Salam, hər vaxtınız xeyir, hörmətli YouTube izləyiciləri və kanalımın abunəçiləri. Bugün mənə növbəti gələn paketin videocumanı sizə təqdim edəcəm. Böyük paketdə gördüyünüz kimi çəkisi 950 qram qeyd olunmuşdur və məhsul izləmə növbəsindən gəlmişdir. İndi paketimizi açaq və içərisində gələn məhsullarla tanış olaq. Əvvəl bu akkumulyator bataryalarının doldurma cihazına baxaq. Deməli, bu IMAX B6 modeli olan cərəm vermək üçün, yəni akkumulyatorları doldurmaq üçün cihazdır. Deməli, 80 watt qeyd olunub üzərində. Əvvəlki videolarımızda siz baxa bilərsiniz ki, mən bundan da əvvəl sifariş vermişdim. Lakin əvvəlki modellərdən bu fərqlənir ki, burada bu doldurma cihazının gücünü biraz artırıblar, 80 watt-a qədər qaldırıblar. Cihazın özü bu cürdür. Deməli, giriş yeri var burada, bunun üçün adaptor lazımdır. 11-18 volt gərginlik verən, sabit cərəm verən adaptor. Burada termometr sensoru var, temperaturu müəyyən etməkdən ötürü. 2 ədəd çıxış klemaları, müsbət mənfi və burada da litiyon bateri akkumulyatorlarını balans etmək üçün, balansirovka etmək üçün deməli, radiomlardır ki, deməli, qeyd olunub burada. İstifadə təlimatı kitabçası. Yazılar hamısı ingilis dilindədir. Həmçinin demək istifadə olunmaq üçün deməli krokodil diskləri bu cür. Bu giriş üçündür. Deməli qırmızı müsbət, qara mənfi deməli akkumulyatorlara birləşdirilir. Yəni bunu həm adaptorla işlətmək olur, yəni şəbəkə vasitəsilə qidalandırmaq olur. Həmçinin akkumulyatorlar vasitəsilə yəni qidalandırmaq mümkündür. Və bu da onun çıxış naqilləridir. Onu da qeyd edim ki, bu keçirici şnurlar hamısı keyfiyyətlidir. Formada. İndi mən bir adaptor tapım, bunu yoxlayaq. Demək, adaptora birləşdirdim, 12 voltluq adaptor, bu formada adaptordur. Birləşdirən kimi cihazın modeli yazılır, ekranda görəcəksiniz indi. IMAX B6. Burada müxtəlif proqramlar vardır, metal hidrid, nikel kadmium, bunlar kislot akkumulyatorlar üçündür, yəni maşın akkumulyatorunu doldurmaq üçün. Və bu da litiyon akkumulyatorlardır. Müxtəlif menuda müxtəlif parametrləri seçmək olur, artırmaq, azaltmaq, cərəyan şiddətin və s. Sonrakı növbəti videolarımızın birində bunun istifadə qaydaları barədə əlavə video çəkərəm, ona görə videonu çox uzatmaq fikrim yoxdur. Bu məhsulu kənara qoyaq. Həmçinin bu paketlə gələn məhsullardan biri, görək bu nədir belə. Hə, aydın oldu. Bunlar deməli başı qırılmış boltları deməli açmaq üçün istifadə olunur. Deməli əvvəlcə bununla deməli üzərində deşik açılır və bunu fırlatmaqla həmin baş hissəsi qırılmış boltu geri qaytarmaq, açmaq mümkündür. Müxtəlif burada ölçüləri var. Həmin ölçüləri istifadə etməklə ən kiçiyindən ən böyünə doğru. Bu da sifariş olunub eBay internet aksiyonu vasitəsilə. Sonra digər sifariş etdiyim məhsul bu cür fiqurunu şurupları açmaq üçündür.
Bunlar hamısı eyni ölçüdə olmalıdır, səhv etməmişə, bəli. 5 ədəd sifariş vermişəm, üzərindəki yazı deməli, PH2S2 yazısıdır, qeyd olunub. Onu da qeyd edim ki, bu məhsulların linkini videonun aşağı hissəsində yerləşdirəcəm. Qiymətlərlə oradan tanış ola bilərsiniz. Həmçinin 3 ədəd sifariş vermişəm mən. Bu cür böyük sferlu. 4 mm diametrdən 32 mm diametrə qədər dəlik açmaq üçün istifadə olunur. Həmçinin orta ölçülü sferlu 4 mm-dən 20 mm diametrə qədər və daha kiçiyi isə 4 mm-dən 12 mm-ə qədər dəliklər açmaq üçün istifadə olunur. Bu sferlular barədə kifayət qədər müsbət rəylər mövcud internetdə və ona görə sifariş verməyə qərar gəldim. Tez-tez lazım olur hər hansı bir metal və yaxud taxta üzərində dəlik açmaq üçün. İndi istifadə edərək keyfiyyətinlə baxaram, görəm keyfiyyətlidir, keyfiyyətsizdir. Sonra digər sifariş etdiyim məhsullar, görək bu nədir? Bunlar metçiklərdir, rezba açmaq üçün. Müxtəlif diametrli, kiçikdən böyüyə qədər. Üzərində ölçülər yazılıb, səhv etməyəmsə. Bax, kiçikdə yazılmayıb. Burada 4 mm, 5 mm, 6 mm və 7 mm-dir, səhv etməyəmsə. Yox, bu 8 mm. Ən böyük 8 mm, ən kiçiyi səhv etməyəmsə 3 mm olmalıdır. Həsən üzərində yazı yoxdur. Kitay məhsuldur. İndi istifadə edərək görərik. Yəqin ki, SSR vaxtı buraxılan metçiklərin keyfiyyətini verməsə də görək də qiyməti yəni, çox da baha deyil, ona görə sifariş verməyə qərar gəldim. Digər məhsulumuz şüşələr, metlaq, keramika üzərində dəlikləri açmaq üçün istifadə olunan dairəvi bıçaqlardır. Üzərində deməli, paltılar vardır, yəni almaz tozu ilə işlənmişdir üzəri. Yəni, şüşədə dəli açmaq üçün istifadə olunur, bir sözlə. Dirilə birləşdirilir, dirilə fırlatdıqca, deməli, həmin şüşənin üzərində dəli açmaq olur. Sadəcə, bunun istifadənin bir qaydası vardır ki, tutaq ki, bu şüşədir. Şüşənin üzərində dəli açar zaman bu formada deyil. Deməli, əvvəlcə bura isladılır, biraz maya tökülür, məsəl üçün su. Sonra bu formada yanaq ki, şüşənin üzərində iz qoyulur, sonra tədricən düzəldilərək həmin dəlik açılır. Bunu da yoxlayaraq, bu da müxtəlif diametrlidir, üstündə yazılıb 20-20 mm, yəqin ki, bu 16 mm, ən böyüyü üzərindəki kağız qopub, ona görə oxumaq olmur ki, ən böyüyün diametri nə qədərdir. Səhv etmirəmsə, 30 mm olmalıdır. Üzərində qeyd olub, 32 mm. 32 mm diametrli, deməli, diametrə qədər dəri açmaq mümkündür. Hələlik bu qədər, bu sifariş verdiyim məhsullar bunlardır. Qeyd etdiyim kimi linkləri yerləşdirəcəm, maraqlansanız ala bilərsiniz. Xüsusən bu IMAX B6 cərəyan doldurma cihazı olduqca həm praktikdir, həm deməli, istənilən radio həvəskarın köməyinə gəlir, yəni müxtəlif akkumulyatorları doldurmaq üçün istifadə olunur. Həm də balansirovka da var. Bu qədər. Digər sifariş etdiyimiz məhsullarımız yoldadır. Onlar da gəldikdən sonra onların video cümanını diqqətinizə çatdıracağım. Kanalımıza abunə olmağı unutmayın ki, növbəti videolarımızı izləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirəm.